Təkcə insan fiziki cəhətdən ağrımır. Ən böyük ağrı mənəvi ağrıdır. Allah heç bir bəndəyə bu hissi yaşatmasın. Heyib ki, son vaxtda şeylər yadımdan çıxır. Siyasət biraz hafizəmi zəiflədir. Dünyanın ən müasir millətlərindən biri İngilisdir, düzdürmü? İngilis qədər də mühafizəkar bir xalq yoxdur. Bakıda bu qədər rus yaşayır. Ömürləri boyu burada yaşayıblar. Bir dənə rus uşağını tapıb bu Azərbaycanda bir Azərbaycan məktəbinə getsin. Niyə Azərbaycan dilində, ana dilində danışmırsan? Dedi, mən Azərbaycan dilini sevmirəm. Mənə elə gəlir ki, əcdadından qopub zəmanəsini oxşamaq deməkdir. Sən özünü nə qədər öz ləyaqətinə hörmət eləyərsənsə, o qədər də kənar adamlar sənə hörmət eləyər. Doğrudur. Yurdumun hər qızı mələk kimi, hər qızın yanında bir qıdaslanmış.